Fəhəm, sən qədə yatan oğlandır, vuruşan oğlandır. Mənim üçün fərqim var ki, xalqımız olsun, kim olsun, Şirinmiz, Ev, Xudu, Xudiyev, Məmməd, Səfər, Hüseyin. Problem o ki, hələ dövlət qanunudur. Problem o ki, İnsest və Baronunuz qanunudur. Əgər mənim xalqım ermənilər edən hərəkəti eləmiş olsaydı, mən əlimə silah alıb xalqın tərəfindən vuruşsaydım, namussuz olardım.